Salam, mən göz xəstəlikləri uzmanı Dr. Nahid Məmmədov. Bugün sizlərə idman, spor zamanı göz xəstəlikləri və travmalardan bəhs eləməyə çalışacağım. Sağlamlıq, idman və gözlə baxdığı zaman gözdə bəzi sahələrdə problemlər xalq arasında daha məşhurdur. Bunlardan ən başda gəlir ağırlıq qaldırma. Köhnə Sovet məktəbindən olan köhnə Sovet məktəbində daha çox ağırlıq qaldırma zamanı gözdə zərər görmədən bəhs edilsə də, modern tibbdə, qərb ədəbiyyatında bundan bəhs edilmir. Ona görə yəni ağırlıq qaldırmanın gözə xüsusi bir ziyanı yoxdur. Bu tibbi cəhətdən sübut edilməyib. Ona görə rahat bir şəkildə idmançılarımız, uşaqlar, gənclər ağırlıq qaldırma, ağırlıqla olan idman növləri ilə məşğul ola bilərlər. Bunun üçün hər hansı bir əks göstəriş yoxdur, hər hansı bir müayinəyə ehtiyac yoxdur. İkinci, bizdə zədələnmələr gedir üzgüçülükdə. Üzgüçülük olduğu zaman isə bizdə gözdə daha çox allergik reaksiyalar görülür ki, bu zaman biz məsləhət görürük ki, eynəklərdən istifadə edilsin, qoruyucu eynəklər vasitəsilə o gözə gələn allergik antigenlik kimyasalları azaltmaq olar ki, bu da ki, allergik reaksiyaları azalta bilər. Yenə, əgər üzgüçülüklə məşğul olan gənclərimiz, idmançılarımız çox qızarıqlı, qaşıntı əmələ gəlsə, mütləq mütəxəssisə müraciət eləməlidirlər ki, bununla əlaqədar mütəxəssis onlara köməkli eləyə göstərə bilsin. Üçüncü yerdə isə bizdə gəlir yəni problemli məsələ travmalardır. Hansı ki, idman növlərində, bu döyüş idman növlərində də ola bilər, yumruq zərbəsi, ayaq zərbəsi ola bilər. Ya da digər idman növlərində, tenisdə, futbolda da ola bilər ki, hər hansı bir cisim bizim gözümüzə çarpsın. Əgər gözümüzə dəyən zərbə, travma vuran cisim, əgər gözümüz vurulduqdan sonra görünürdə bir şey varsa, göz qapaqlarımız şişibsə, gözdə şiddətli ağrı varsa, görmədə itmə varsa, bunlar ciddi əlamətlərdir. Mütləq mütəxəssis vasitəsilə, mütəxəssis tərəfindən görülməli, düzgün diaqnoz qoyulmalıdır. Əgər gözdə travma nəticəsində açıq yara varsa, mümkün qədər yaraya toxunmamaq lazımdır. Əgər açıq yarada kirlənmiş bir metal ya da torpaq dəyibsə, mütləq tetanusa qarşı həkim tərəfindən peyvənd vurulmalıdır, yaralar həkim tərəfindən qulluq edilməlidir. Ona görə pasiyentlərin oraya öz başına nəsə müdaxilə eləməsi, idmançıların oraya öz başına müdaxilə eləməsi çox düzgün sayılmır. Travmalar nəticəsində gözümüzün bir neçə orqanında ziyan dəyə bilər. Gözümüzün ətrafı sümük bir cibdən ibarətdir. Bu sümük travmalar nəticəsində qırıla bilər. Göz ətrafı toxumalar çox yumşaq qapaq və ətraf toxumalar çox yumşaq toxumalardır. Travmalar nəticəsində gözə künt, yəni deşmədən olan bir travma nəticəsində orada hemoragiyalar əmələ gələr, şişliklər əmələ gələ bilər. Əgər şişliklər az miqdardadırsa, çox şiddətli bir ağrı yoxdursa və görmədə bir azalma yoxdursa, oraya ilkin mərhələdə buz qoyula bilər, 2-3 gün buz qoyula bilər ki, ağrı və şişlik az olsun deyə. Yox, əgər görmədə bir azalma varsa, görmədə bir azalma şübhəsi varsa, şiddətli bir ağrı varsa, görmə itkisi varsa, bu vaxt həkim baxmalıdır. Gözümüzün arxasında travmaya bağlı olaraq torlu qişada yırtılmalar ola bilər, şüşəyə bənzər cismin içinə qanamalar ola bilər ki, bunlara da həkim baxıb qiymət verməlidir, lazım olan müalicəni aparmalıdır. Son olaraq əsas mesaj onu vermək istəyərdik ki, ağırlıq qaldırma ilə gözün bir hər hansı bir əlaqəsi olmadığını sübut edilib. Ona görə yəni ağır qaldıra bilərəmmi, idmanla məşğul ola bilərəmmi, fiziki bir iş görə bilərəmmi?
Əməliyyat xəstələri xaric, əməliyyat olmuş xəstələr xaric, digər sağlam eynək istifadə edənlər daxil ağırlıq qaldıra bilər. Travmalar zamanı isə mütləq həkimə müraciət eləmək lazımdır ki, orada olan yırtıqlar, torluq işarda qopmalar, qanamalar həkim tərəfindən təsbit edilsin və düzgün müalicə başlana bilsin.